Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlərimin çox asan, çox dadlı, ləzzətli, uşaqların çox sevəcəyi bir peçeniya hazırladım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 250 qram otaq temperaturunda olan kərə yağını əlavə edirəm və 1 stəkan şəkər pudrası, yarım stəkan bitki yağı, 1 ədəd yumurta, 1 bağlama şəkərli vanil və yarım bağlamada qabartma tozu əlavə edib əlimlə qarışdırıram. Əlimlə krem halını gəlincəyə dək qarışdırdım. İndi isə 4 stəkan əllədiyim unu əlavə edirəm. Az-az əlavə etmək lazımdır. Undan ona fərq var. Xəmirimiz nə yumuşaq olmalıdır, nə də çox bərk olmalıdır. Xəmirimi yoğurub bitirdim. Gördüyünüz kimi çox nə bərkdir, nə də çox yumuşaq bir xəmirdir. Orta qaydada bir xəmir alındı. Xəmiri ortadan iki hissəyə ayırıram. Digər hissəsinə kakao əlavə edəcəm. Xəmirin digər hissəsinə 3 yemək qaşığı kakao əlavə edib əlimlə yaxşıca yoğurmağa başlayıram. Kakao əlavə etdiyim xəmiri çox gözəl şəkildə yoğurdum. Kakao yaxşı qarışdı. İndi isə ayıcığın baş hissəsini, bədən hissəsini hazırlayıram. Yuvarlaq halına gətirirəm. Ayıcığın baş hissəsi nisbətən bədən hissəsinə biraz kiçik olmalıdır.
İndi isə ayının əllərini, ayaqlarını hazırlayıram. Ovcumun içərisinə bir balaca noxud boyda xəmir qoyub, yuvarlaq hala gətirib, ayıcığın kənar hissələrinə qoyuram. Bişəndə özü bitişik vəziyyətdə bişir, qopub eləmir, ayrılmır xəmiri bir-birindən. Və budur, mən bütün ayıcıqlarımı hazırladım. Mənim hazırladığım xəmirlə 17 ədəd ayıcıq alındı. Öncədən isitdiyim sobada 200 dərəcədə yarım saatda bişirirəm. Artıq mənim peçenilərim hazırdır. Gördüyünüz kimi çox gözəl, çox möhtəşəm bir peçeni alındı. Sizlər də uşaqlarınız da sevərək, əylənərək hazırlaya bilərsiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin. Və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.